Yusuf Bayramoğlu, Xudas şəhər sakini, Xudas polis əməkdaşları tərəfindən saxlanılmışam, üzərindən narkotik məddə papası çıxıb. Mən Qaharzadə Seymur Sədilloğlu, 2-3 gün bundan qabaq Xudas şəhər ərazisində piyan olmuşam, mənim ağlım üstündə olmayıb, yolun qırağına gəlirdim, kamaz var idi. Açdım, qapısı açıq idi, şüşəsindən açdım qapısını, açıb, mindim içinə, xodladım kamazı, sürmüşəm. Kişi gördüyüm o vaxtı da üstümdə narkotik maddə var idi.